Herkese salam. Mən Hüseyin. Bugün sizlərlə birlikdə yenə yazıcıda keçən bölümdən Age-of-Story-də Azərbaycan ilə seri qurmuşduq. İndi bu bölümdə 3-cü bölümdə yəqin ki. Bir də Bulqaristanla yarıda qalan işimiz var idi. Gördüyünüz burada 4 dənə əyaləti qalıb. Yəni hamısını alamayacağıq çünki ulduzu biraz yüksək idi. Bu bölümdə onu alacağıq. Ondan sonra bu elə bilərdi, ha, bu elə bilərdi. Yəni əsas budur. Ondan sonra burada Türk ölkələri var. Türkmenistandır, Özbekistandır. Ondan sonra Tacikistan Türk deyil amma nəysə də Qırğızistan bunların hamısını işğal edəcək. Ondan sonra burada yazacağız da gördüyünüz kimi Türkiyə ilə İran müharibə eləyir. İndi mən bu iki ölkəni alandan sonra Türkiyə buradan saldıranda mən də buradan hücum eləyəcəm. Yəni qəşəng bir taktika ilə İranın batıracaq. Bu qədər. İndi keçək Bulqaristanı bir dənə alaq. 94.000 pulumuz var. Ben pramı buradan orada basabilirim. Basacağımız biraz orada məncə bəs eləyər olmasına. Çünki çox zəif ölkədir onsuz da. 18.000 ekonomisi qalıb. Savaş ilan et. Getdik. Bu orada bura, bu bura. Bu paytaxtda yetsin. 2100 ilə bura yetsin. Ya Allah. Əla, əla. Mükəmməl. Zəif ordularla hücum eləyirlər. Təbii ki də alamayacaqlar bizi. Qarşımızda dura bilmirlər. Və bu da son torbağa yaxşı bir yasaq ordu yönəlmiş. Bulqaristanın %100'ünü aldıq. İndi keçək barış müzakirələrinə. Görürsünüz. Bütün torbaqlarını da ala bilirik. Evet, göndər və so. Orduları da tərxis eləyək. So, qutardı. İndi assimilasiyalar var. Assimilasyonları hazır. Əla. Biraz pulumuz yığılsın. Bu Türkmenistanla Özbekistanı da işğal eləyək də. Düzdür. Tur atlayım bir 150.000 pul yığım gəldim. Və bəli dostlar, sizə 150.000 dedim amma 201.000 yığdım. Hər ehtimala qarşı mən xasiyyətimin üstündə keçən serilərin hamısında eyni şey edirəm. Yenə də eləyəcəm və həmişə də eləyəcəm. Çünki hər şey gözləmək olar da, yəni belə ölkələrdə. Və planımız dəyişdi. Planımız o nə idi? Türkmənistan Özbəkistanı savaş açmaq idi, amma plan dəyişdi çünki Türkiyə ilə İran müharibədə çox güclü bir itki verdilər. Ordularının çoxu demək olar ki, getdi. İndi İrana da mən savaş ilan edəcəm. Buralardan 201.000'lik pulla ordu basacağam. Ordu ilə hamısından da bu sərhədlərdən, bu gördüyünüz sərhədlərdən İrana hücum edəcəm. İndi orduları yığay. Ən qəşəng ordu çıxan yerlərdən yığay orduları. Pulumuz tutardı. İndi bu ordular gözləyə yığılsın bir dənə. Buradakı orduları da yatırıyor bura. Bütün orduları paytaxtda yığacaq. Bunlar hələ öz sərhədlərində qırğın gedir hələ ki. Heç kim heç nə edəməyib. Görək biz bu işə əl atanda nə edəcəyik? Deməli, hər yerə 5000 ordu qoyacaq. Və bəli dostlar, gördüyünüz kimi ordular sərhədlərə düzüldülər. İndi savaşmağa hazır bir şəkildə hazır komandasını gözləyirlər və mən də indi hazır komandasını verdim. Gördüyünüz kimi 6000 ordu burada, 7000'lər bura. Bura çox güclü ordular buraya saldıracaq. Bundan bura, bundan da bura. So. Əla. Tura atlayaq, görək nə olur. Aha. Əla. Mükəmməl. 200 zəif ordularla saldırırlar. Yəni İran gördüyünüz kimi zəif düşüb də, nə varsın? Türkiyə kimi ölkə ilə savaşan ölkənin axırı belə olar da. Burada 19.000'lik ordu var, bu biraz çox kimi gəldi mənə. Ona görə bunu 6.000 bura göndərəcəm. Əla olar. Göndərim bir tur qalsın. Hə, bomba kimi. Bu ordu ilə bura. Bu ordu ilə bura. Bu ordu ilə də bura. Ya Allah, gedə görə nə olur? Başarılı, başarılı, başarılı. Əla. İndi burada 2 yerə bölməli. Yox, 2 yerə bölməli olmayacaq. Əslində buraya gələcək. Buraya gələcək. Bu da liman olan yerə gələcək. Limanı tutmamız əla olur. Çünki buradan hər an orada çıxarıb yəqin ki paytaxtımıza hücum eləyəcək də. Ona görə əla oldu. Əla, əla, əla. İran çöküb, İran orada səmərdə çıxmış ki qabağımıza. İran kimi 10.000 orada çıxacaq qabağımıza. İnşallah elə bir şey olmaz. Əla, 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 əla. Gördüyünüz kimi Yüzey Tehrana qədər gəlib çıxdı da. Bundan bura, bunu 2 yerə bölməli olacaq. Baş şeydi, inanmıyorum Tehranda da böyük ordular olur. Getdik. Əla, əla, əla.
bomba kimi. Aa, bu nə qəşəng savaş gedir beləncə. İranı demək olar aldıq da. %50'sini yəqin ki almışıq. Bunu bura göndərək. Buradakı ordunda iş yerə bölək. Beləncə əla bir strateji ilə irəliləyək. Arkada 11 minlik dəf kimi ordumuz var. Prosta bu ordularla gedə bilərik. Onsuz da ordusu qalmayıb ki. Və son bir əyalət. İranı almağımızda son... Romanya nə istəyir bizdən? Romanya nə əlaqə? Yunanistan almaq üçün məndən niyə izin istəyirsən ki? Yəni keçiş izində, yəni torpaqlarından orada keçirmək istəyir. Niyə? Beləncə gəlmək üçün. Sən başın xarabdır. İstanbul boğazından keçib atdırırlar bura. Məndən niyə izin istəyirsən ki? İlişkimiz nə vəziyyətdə? Plus gedir. Yenə də iş deyəcəm, amma mən sənə keçişlər izni verən görürəm. Çünki ekonomi onsuz da batıb, pulum da mənfi 2-dir. Öz pulum da mənfi 80 min. Və İranı almaq üçün son 3, 2, 1 və 0. İran artıq %100'ü Azərbaycan tərəfindən işğal edilmişdir. İndi keçək barış müzakirəsinə görə nə qədər torpaq ala biləcək? Ya Allah, görək 162 ulduzumuz var. Belə basu. Oha, gör nə qədər torpaq ala bildi. Ala bildiyimizin ən yaxşılarını aldıq gördüyünüz kimi. Və İranın həzin sonu demək olar ki 50%-dən çoxunu aldıq İranın. İndi digər bölümdə İranın hamısını işğal edəcək təbii ki dostlar. Demişdim sizə ittifak quracağım Türkiyə ilə. Aha, gördüyünüz kimi Türkiyə ilə ittifak təklifimizi göndəririk və qəbul elədik. Artıq dünya Türkiyə və Azərbaycan ittifaqlığından danışacaq. Çünki iki böyük ölkə ittifaq olanda yəqin ki çox ölkə tərəfindən koalisyon qurulacaq bizə. Ona görə hazırlıqlı olmalıyıq. İndi assimilasyonlarımız çoxdur həqiqətən də. Ona görə orduları dağıdacaq ki tez pulumuz yığılsın, sonra assimilasyon edək. Bəli dostlar, 101 min pul yığdım. İndi bu pulun hamısıyla assimilasyonlarını tamamlayacağım. Və bəli dostlar, bugünlük bu qədər. Bu bölümdə Azərbaycan ilə İranı demək olar ki %50'dən biraz çoxun, %55'ini aldıq. İnşallah gələcək bölümdə də İran tamamını alacaq. Və bugünlük bu qədər. Video xoşunuza gəldisə bəyənməyi və mənə dəstək olmaq istəyirsinizsə aşağıdan kanala abunə olmağı unutmayın. Hamınız sevilirsiniz. Özünüzə yaxşı baxın. Sağ olun. Bay bay.